Teşekkür ederim. Her birinize teşekkür ederim. Maşallah geldiğiniz için. Tural kardeşim her defa kulağıma pıçıldır ki mühabbet benim. Benim adımdan konaklara teşekkür ile. Bak böyle güler yüzle, böyle mühabbetle burada iştirak edildiler için eşk olsun her birinize. Ben xayiş edirəm özümüzü bir alkışlayın. Bu dostluğa ehsen deyirəm. Resul Həmzətov yazır. Ey torpağıma qədəm basan dost. Konağım olmasan sənə ar olsun. Konağım olun məndən narazı geçsən. Mənə ar olsun. Bak Tural'ın belə etibarlı dostları var. Eşk olsun bu ünsiyyətə, bu dostluğa deyirəm ürəkdən. Var olasız. Və mənim əzizlərim, bu məclisdə şübhəsiz təbriklər də gəlib. Biz hamımız gözəl müğənnimiz, populyar müğənnimiz və təcrübəli aparıcı Roza xanım zərgərliyini hamımız tanıyırıq. Bir alqışlar göndərək o xanımın ünvanına. Roza xanım zəng edib bu gözəl günü ürəkdən təbrik edir. Və şəxsən xahiş elədi ki, mən bu məclisə Tural qardaşımızın diqqətinə çatdırım ki, o çox istəyirdi ki, burada olsun. Üzürlü səbəblərə görə burada iştirak eləmir. Amma qəlbi ilə, varlığı ilə bu məclisdə Turalın yanındadır. Roza xanım, sizə salamlar deyirik. Var olasınız, nə yaxşı siz varsınız. Biz belə də qəbul edirik. Tural qardaşımın adından söyləyirəm. Sağ olun, Roza xanım, təşəkkür edirəm. Və mənim əzizlərim, qadın bəşəriyyətin görən gözüdür. Həyatın mənası gülən üzüdür. Bir evdəki, bir eldəki qadın gülür, o evin divarları da işıq saçır. İraq bu məclisdən bir evdəki qadın qaşqabaqlıdır, o evə qaranlıq çökər deyir ullarımız. Bu məclisdə əyləşən xanımlarımızı mən ürəkdən salamlayıram. Eşq olsun xanım müğənnilərimizə, xoş gəlib səfalar gətirmişsiniz. Mənə yaxınlaşıb Kəmalə xanımın adını qulağıma pıçıldadılar. Kəmalə xanım Vahabzadəni biz hamımız tanıyırıq. Gözəl müğənnidir, istedadlı müğənnidir. Bəli, iki gün bundan qabaq bir məclisdə idi, imkan olmadı. Dedim, heyf, cəmaat 2000, 3000 verir, toya gətirir. O 2000, 3000 sizə qismət olmadı, sizə hədiyyə gətirmişlər. Sağ olun, Kəmalə xanım, xoş gəlmişsiniz. Narahat olmayın, gözəl can, gözəl həm də can. Hamınızı salamlayıram, narahat olmayın. Heç kim, heç yerə tələsməsin. Bax, bu kişi deyir ki, hamıya söz verəcəm. Amma heç kim tələsməsin. Bax, bu kişi mənim qulağıma pıçıldır, mən də tərcümə eləyirəm. Qadalcalım, var olasınız. Getmə, yanında ol. Çox sən yanında olana güclü olur o. Çox sağ olun, Məhəbbət müəllim. Sağ olun. Allah sizə can sağlığı versin. Atalar deyib ki, zər qədrini zərgər bilər. O deyir, yaxşılığı elə at dənizə, balıq bilməsə də xalq biləcəkdir. Peşəkar ifaçının məclisində əlbəttə ki, peşəkar da ifaçılar olar. Tural özü o qədər, maşallah, savadlı, o qədər doğrudan da istedadlı bir bizim müziqçi yoldaşımız, bizim həmkarımızdır ki, mən Tural'ın uğurlarını bundan da çox görürəm. Əminəm ki, Tural zaman-zaman bu dövlətdən fəxri ada da layiq görüləcək. Və istərdim bu şərəfə alqışlayaq Turalı, ürəkdən alqışlayaq. Nə qalib, 40 yaşında xalq artisti deyəcək, əməklər yox ha. Doğrudan da Tural görsən, nə qədər hörmətim var ki, bugün səni sevən sənət dostlarının hamısı buradadılar. Təbrik edirəm, Allah sənə ömür versin. Canın sağ olsun, o gün olsun 50-60-70 illik yübüleyinə yığışaq. Aynur xanım, baxırsan Aynur səni çox istəyir, ya xoş gəlmişsiniz. Hər birinizi salamlayıram, var olasın. Salamlayıram, Məhəbbət müəllim, Allah sizə də can sağ versin. Sağ olun, buyurun. Elman Namazoğlu, məclislərimizin şahı. Bəxtimizə düşüb, bu kişi də, Teymur da, bax, Elman müəllim də eşq olsun. Hər iki sənətkarımız gözəl sənətkardır. Vaqif qardaşımızda ürəkdən salamlayıram. Seycah Vaqif. Can, hoş gördük. Sahil sakin çəkilir günlər. Coşar dağlar, dağlar, qucaqlar. Oh,
zaman Can kardeş. Alkışlayak ürəkdən rica eləməz musikçilər. Alkışlayak. Bu alkışlar hem sizin alkışlarınız, hem bizim, hem hoşum gelmez benim ezelden. Ay acı hoşum gelmez benim ezelden. Böyle menasız şeyim dostsuz gezelden. Bizimle siz danışın meclis ehlim muhammahtan gezelden. Çal bizimle siz danışın meclis ehli mukamahtan gezelden. Arifler yatmayın, sizin kimi ustamlar yatmayın. Ay aydır aman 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 canım aman yarım aman aman. Niye alkışlamırsınız Cemal Hanım'ı? Ay maşallah. Hazırlaşırdız bilirim. Aynur Hanım bence raks ediyorsun. Ay sözüme bak. Sağ ol, halolu, sağ ol. Halolu beni var ya. Ulan.
Yaşanç. Kara zülfünü tekerler yana. Sağ ol. Allah mübarek etsin. Elbette ki bu yaşanç. Mehmet müəllim, çok buyurun. Çok özür istəyirəm. Buyurun. Mənim bu ifam məhz Tural'ın şərəfinə idi. Tural doğrudan da dəyərli ifaçıdır. Maşallah. Tural'ın uğurlarına inanın qarış-qarış sevinirəm. Həm öz adımdan, həm ailəm adımdan. Təbrik edirəm. Elman, sənə də çox sağ ol. Rəşad, sizin simanızda Cəmal. Allah hər birinizi var eləsin. Adınızı Radim, çəkmədiniz. Çox sağ olun. Radim də sağ olsun. Fərid də, Abbas da. Məhz zaman... bu məclisdə əyləşən bizim burada Tacir müəllim, Manaf müəllim hamısı buradadırlar. Yəni ustad sənətkarlar da gəlib gedib. Həmkarlarım Babək Eldəniz buradadır. Yəni zaten burada əyləşən həm həmkarlarım, həm musiqiçilər hamısı sənətkardılar. Qoy hamının yolu açıq olsun. Nə olar ki? Bəli, bəli. Sağ ol Kəmalə. Sənin çörəyin var həmişə. Halal olsun. Halal olsun. Kəmalə bax bu sözə görə elə bir alqışlar gəlsin. Hamımızın yolu açıq olsun. Bəli. Narahat olma, narahat olma. Mən başa düşdüm. Mənə gəlir, siz də məni duydunuz. Allah razı olsun.